qərar məhkəmə qərarında yazılır ki, Səid Bakuvi, bu efirdə gördüyünüz gənc avto yumaqda işləyirmiş qeyri-rəsmi, orada dostlarına kömək edib əslində Səid. Və bu Məcidov, Rüfət üzə duran işverən Rafiq oğlu yeri gəlmişkən bir daha onun və əzizlərinin də üzərinə Allahın və onun yaratdığı mələklərin lənəti olsun deyək. Siz də şərh hissəsində ولا yana təqoşla bilərsiz çünki bu Məcid Öbrüfət Rafiq oğlu da mərdəmazdır, şərbazdır. Onu tanıyanlar, onun qonşuları bilsin ki, bu insan üzə durmaqla, yalandan böhtan atmaqla məşğuldur. İndi onu bariz sübutlarla göstərəcək. Xülasə, məhkəmə qərarında göstərilir ki, guya ayın 15-i, yəni mayın 15-i saat 22:30 radələrində Məmməd Məcid Öbrüfət gəlib Səyidin işlədiyi yerə Orda maşının Toyota maşını güdürdü. Maşın yaxşı yurdulmadığına görə etirazını bildirib və bu zaman Səid başlayıb insanların əhatəsində onu söyüyüb, təhqir edib, sinəsindən vurub, deyib səni öldürər, amma saram kəsərəm. Sonra bu adam uzaqlaşıb gedəndə Səid təzədən ona hücum çəkib, bıçaqla onu deşib, arasını deşib, biz bilmirik. Və o adamın maşınına təpiy vuraraq maşının da zədələyib. Yəni Səidə verilən ittiham bundan ibarətdir. Mən indi 2 video sizə nümayiş etdirəcəm. Demək dostlar, bu video Səidin işlədiyi o avto yuma məntəqəsinin qarşısında çəkilib. Yuxarıya diqqət yetirsəniz, məs prokurorluğun tərtib etdiyi ittiham aktında və məhkəmə qərarında göstərildiyi kimi eyni zamanda, yəni göstərilən vaxta çəkilib. 22 30 radələrində videonu görsəniz, diqqət eləsəniz yuxarıda görəcəksiniz. Prokurorluğa da lazımdsa bu videoları təqdim edə bilərəm. Ümumiyyətlə gedib avto yuma məntəqəsindən özləri də çıxarda bilər. Bunu Səid çəkib mənə göstərmişdi. Bax bu ağ maşın Səidin işlədiyi məntəqənin qarşısında dayanan bir yumağa gətirilən maşındır və görürsüz ki, onun içərisindən qapısı açılır düşmək istəyən insan da bu gün xuluqanlıqda ittiham edilən Səiddir. Bu ətrafda duranlar isə bizim cəfəçilərimizdir. Yəni bizim çoxlu şahidlərimiz var. Məhkəmədə bunlar hamısı açılacaq. Şahidlərimiz var. O şahidlərdən biri yayım gedərkən əvvəzədə gördünüz şəklin Ayaz Məhərrəmlidir. Digərlərinin adını ona görə çəkmirəm ki, Azərbaycan hökumətinin əli uzundur və bunların repressiya alətləri güclüdür gedərlər o gəncləri işkəndə verib, nəsə başqa ifadələr ama ona da getməsinlər, uşaqlara əziyyət verməsinlər. Mən onların da ifadələrini alıb saxlamışam arxivdə. Azərbaycan hakimiyyətə işkəndə ilə, şantajla onlardan başqa nə salsam, mən həmin videoları da yayımlayacağam. Hələlik baxaq. Bax. Deyilən konflikt guya Səid burada həmin adamı deyib, döyüb. Baxın. Bax o adam aşağı hissədə görünür. Yəni başı görünür. Ağ ah, köynəyi ilə adamdır. E, Səidə Torba tikən. Rüfət Məcidov. Şahidlər deyir ki, bax görürsüz, Səid gəlir ona tərəf. Diqqət edin. Səid niyə gəlir? Digər bir adam da gəlir orda. Görürsüz, Səidin başqa bir dostudur, gəlir. Çünki bu adam məqsədli şəkildə provokasiya üçün telefonun götürür, hansısa dostuna görə şikayət edir ki, bu falan, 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 falan olmuşlar. Mənə burada problem yaratdılar, vaxtımı aldılar, yaxşı işi görmədilər ağır söyüşlərlə. Səid də görürsüz çox təmkinlə, sakit qaydada əvvəlcə qapıdan deyir o tərəfdən indisi səsi eşitmirsiniz. Deyir qardaş, niyə söyüş sürsən? Nə problem var? Bax burada başqa insanlar da var. Ümumiyyətlə söyüşə nə ehtiyac var? Problemin var deyaxısan, maşının da yuyulub, təmizlənib. Yenə də nəsa narazılığın, şikayətin varsa yenədir. Bax bu məzmunda bunlar söhbət edir. Digər bir yoldaş da gəlir, Səidənin dostu, deyir ki, ehtiyac yoxdur. Yəni uz uzanmasın da söhbət Səid, sən də təmkinli ol. Çünki biz bilirdik ki, Səidə qarşı provokasiya var. Yəni heç bir burada davadan söhbət getmir də. Bax görürsüz, heç bir dava yoxdur, saat da ordadır. Əgər burada dava şava olsaydı, ən azı o cəphəçlər gələrdi, Səidi götürüb aparardılar. Fikir verim. Çox normal danışır gedir. Bax Səid də deyir ki, telefonu qoyubsan qulağa. Quca səslənlə cəmaatı söyürsən, burada insanlar var, iş var. Niyə söyürsən, niyə təhqir eləyirsən? Bu adam da danışığında Səidə başlayır təhdid eləməyə. Yəni provokasiya çəkməyə ki, Səid onu vursun. Amma Səid görürsüz yenə təmkinlə bilir ki, bu qurama birişdir, onu şərhləmək istəyirlər. Tam təmkindən bu adamı yola verməyə çalışır. Diqqət edin. Bu əclaflar bu iş verənin təkcə sözünü əsas götürüblər ki, Səid bunu vurub onunla da götürüb salıblar Səidbəyi həbsxanaya amma baxın yurdunuz dostlar burada dava şava e, zor tətbiq eləmə adına nəsə görünürmü? Yəni elə bir vəziyyət olsaydı, ən azı o cəfəçlər, o arxada duranların hamısı bizim məhkəmədə şahidlərimiz olacaq. Gəlib aralayardılar da, aparardılar Səidə o tərəfə. Əlbəttə bir şey yoxdur bu, görürsüz, normal bir müzakirə gedir. Normal müzakirə deməyə, yəni mübahisə gedir, amma dava, zor tətbiq etmə adına burada heç nə yoxdur. Amma bunlar götürüblər ki, bıçaqla vurub, nə bilim, təpiyin altına salıb və s. fikirlərin. Səid getdi maşına və maşının o öz maşını deyil, orada xidmət göstərəcəklər o maşına. O maşın çəkəcək kənara ki, bu şərbaz insan çıxsın, uzaqlaşsın burdan verim. Dostlar, yeni qoşulanlar üçün deyim ki, biz burada Gənc Cəfəçi Səid Bakuvinin Şərlənmə səhnəsini ifşa edirik. Sizə təqdim edilən video çəkilib, bax Səid keçdiyi içəri. Bu videodan, bu video prokurorluğun məhkəmənin iddia etdiyi vaxtda çəkilib, yuxarıda sağda da göstərilir. Elə bunlar iddia edirlər ki, Səid bu saatda həmin yerdə olan Məcidov Rüfət Rafiq oğlunun maşının təpiyib, onun özünün ıı, təhqir edib, nə bilim döyüb, sinəsindən itəliyib. Gördük ki, heç bir sinədən itələnmə falan yoxdur. Guya bıçaqlayıb və çıxıb gedəndə də maşınına təpiqlər vurub. İndi siz baxacaqsınız ki, o maşın necə sərbəst çıxıb gedir. Baxın. Həmin şəxsin maşını Toyota-dır. Toyota Primus nədir? Mənim başım çıxmır maşınlarda. Markası Toyotadır çıxacaq həmin adam. Avto yuyma məntəqəsinin içərisindən çıxıb gedəcək. Diqqət edin. Bax həmin maşındır. Toyota. Görün ona təpiy, yumruq vuran varmı, yoxsa yoxdur? Bunlar məhkəmə sənədində yazıblar ki, guya Səid onu yumruqlayıb, təpiyleyib, maşınında özünü də bıçaqlayıb. Maşının da təpiyleyib və bir şey də yazıblar ki, ə, çıxış hissədə onu çağırıb döyüb. İndi çıxış hissədə də bir neçə kadrlər var, onu da görəcəksiniz. O maşın çıxdı, getdi. Amma çıxıb gedir, dostlar. Sonra belə mən analiz eləyirəm ki, harasa məruzə eləyir, onu ora göndərənlərə ki, hal qəziyə ver oldu. Onu təzədən yollayırlar ki, bəlkə yenə bu səfər Səid əsəblərin culovlamayıb onu döyə bilə, döyüşün, zərbə etirsin. Amma bu ikinci həmlə də baş tutmayacaq. İndi diqqətlə baxın, görəcəksiniz. İkinci hissəndə görəcəyik biz. Şahid maşını təzədən qaytarır həmin yerə. Yəni şərait yaratdı ki, o adam çıxsın burdan, o şərbaz çıxdı. Gedir, arxada saxlayır. Çıxdı maşından, çox sakitcə. Yəni davə edən adamın tövrü onda görüsüz yoxdur. Bu da Ayaz Məhərrəmlidir, gəlir onun yanına və deyir ki, hə, biraz ehtiyatlı ol, təxribatdır falandır. Səid də ona deyir ki, hə, bilirəm, təxribatdır. Bunları hər ikisi deyək. Iki şəxs mənə danışıb, ona görə mən izah edə bilərəm. Həm Ayaz bəy ilə danışmışam, həm Səid ilə məlumatlıyam. İndi baxın dostlar, ikinci ikinci videoya baxacağıq biz. Bunu bağlayırıq ikinci video. İkinci video nədir? İkinci video artıq o maşın getdi, o şär şärliyən adam Səydi şərhləmək istəyən, burada provokasiya çəkmək istəyən insan getdi, sonra yenidən maşını saxlayıb geri qayıdır. Və biz bu videonun indi mən burada qeyd eləmişəm. Deməli bir hissəsində görəcəyik ki, 2:47-ci saniyə. Baxın. Bax bu uzaqda görünən dostlar, maşın işığı gələn bu qaranlıq sahədədir. Uzaqda görünən iki nəfər Səidlə həmin şəxsdir. Yenidən söhbət eləyirlər. O gedib yenidən dala qaydıb. Yaxın kağaları deyib ki, get dava sad. Yenə normal qaydada söhbət gedir. Yəni görürsüz heç bir dava, bəçəlmə yoxdur. Olsa bu cəfəçlər təzədən təkrarlayıdılar ki, ən azı Səyidin təhlükəsizliyi üçün gedib onun yanında dururlar da. Amma görürsüz hamı durub kənərdən müşahidə edir ki, bu söhbətin axırı necə olacaq. Bizim başqa faktlarımız da var. Ey, qoy istintaq işində olsun, biz də de işimizlik. Onları növbəti sensasiyalar onlar biz şad eləyəcəyik. Yaxşı olar ki, abılarına qısınsınlar, desinlər ki, bu iş alınmadı. Bu gənc cəfətçini buraxsınlar zindandan. Bucür ləyaqətsizlikə, bucür şərləməyə getmək olmaz. Onlar orada o qaranlıqda hələ də söhbət edir. Biraz videonu qabağa çəkim, yəni maşın işığı o tərəfdən gələndə ancaq hiss edirsiniz ki, orada kimsə var. İndi görəcəksiniz yenidən dostlar. Görürsüz yenə də orada insanlar bax durublar. Bax, sakitcənə, heç birinə dava gedir, nə şava gedir, nə pıçaxlanma var, nə bir-birin hədələmə. Sadəcə oturublar, üzəyə dayanıb söhbət eləyirlər. Və dostlar deyir ki, o adam üzrxaqlıq üçün gəlibsəydi, yəni ki, tə qaradaş bir söhbət də oldu, anlaşılmazlıq oldu filan. Yəni üzrxaqlıq niyyəti ilə gəlib o ikinci dəfə. İkinci dəfə deyərkən bir neçə dəqiqədən sonra, yəni maşını saxlayıb kənarda, güya səhvini başa düşdü, gəlib Səiddən üzr xahişlər. Bax, orada təzədən danışırlar. Çox sakit qaydada. Və nəhayət söhbət indi yekunlaşacaq. Bax, Səid çox sakit qaydada görürsüz, gəldi. Əlində nə bıçaq var, nə silah var, nə üzü, nə səbir. Ə, xüsusi aqressiyası filanı görünmür. Bu da bizim cəfəçi dostlarımızdır, dayanıblar orada. Bu da növbəti videodur ki, onun maşınına orada xidmət göstərilir. Yəni yuyurlar, təmizləyirlər, heç bir problem yoxdur. Belə az dostlar, yəni burdan siz bir daha gördünüz ki, bu gənc cəfəçi ilə heç kimə nə fiziki zorakılığı var, nə kimisə bıçaqla vurur, nə bir şey eləyir. Bu adamı gəliblər təxribata çəkmək istəyiblər Məcədov Rüfət Rafiq oğlu vasitəsilə. Amma bu insan da təmkinli davranıb, çünki məsələdən hal idi və cəphəçlər də orada şahid idi. Ona çırtması ilə belə toxunmayıb. Yəni Səid Təkrarlayirəm, Dünya və Avropa çempionadı. Onu bıçaqla niyə vursun? Həmin adamın elə burnunu tutub, sanki cinayət yüngülvari bir az sıxsa, elə canı çıxıb orada qalacaqdı. Amma bunu eləməyib, çünki bilir ki, bu təxribatdır və o adam bunu şərləmək istəyir. Çox təəssüf ki, Azərbaycan prokurorluğu, Azərbaycan məhkəmələri bu bariz faktlar hətta olmadan belə adi bir araşdırma edib Həqiqətü-zə tərcə çıxara bilməyiblər. İndi hami-hamıdan şəhadət eləyə bilər də. Mən gedim deyim ki, məni kimsə öldürürdü, bıçaqlayırdı və bir dənə bıçaqla da götürüb qoluma salım, qan olsun orada. Ona görə kimsə tutmaq olar. Bir araşdırmaq lazımdır, aydınlaşdırmaq lazımdır. İndi hörmətli baş prokuror, mən sizə yol göstərmək fikrində deyiləm. Hər halda hüququn incəliklərini siz məndən yaxşı bilirsiniz. Mən təqdim etdim faktları. Siz bunun qurama olduğunu Çox aydın şəkildə görə bildiniz. Amma yenə də məsələyinizdən irəli gələrək həmin ərazidə, həmin vaxtda 22.30-da olmuş o cəphəçilərin şahidlərinin telefon nömrələrini çıxardın, görəcəyiz ki, bu video həqiqətdir, qurama deyil. Eyni zamanda o yuma mantiqəsindən materialın orijinalını tələb edin, çıxardın. Özünüz də inanın, sübutlara baxın və bu alçaq şərəfsiz vizdansız Məcidov Rüfət Rafiqovuna cinayət işi açın. Çünki o bilə-bilə yalandan təmiz bir əqiqdəli bir Azərbaycanın şərhlənməsində rol alıb. Eyni zamanda Səid Bakovi barəsində qərar verən müstəntiq və hakimin də fəaliyyətləri ədliyyə orqanları, hüquq-muhafizə orqanları tərəfindən araşdırılmalıdır ki, bu insanlar günahsız vətəndaşlarımızı haqq sözü dediyinə görə həbs etməsinlər. Birirəm bu dediklərim çoxularınıza Etiyopiya kimi gələcək. Çünki bunlar əmr qulları da özləri dediklər ki, amma kimin qulu olub-olmamalarıdır, -olub olmadıqlarından aslı olmayaraq bu hadisə cinayətdir. Gunasız insanın həbsə salınması, şərhlənməsi cinayətdir. Mən o cinayətlə Azərbaycan ictimaiyyətində Azərbaycan hüquqçuların da, məhkəmələrin də, prokurorluğu da məlumatlandırdım. Burdan oyanası artıq onların ümidinədir. Bizə isə o qalacaq ki, əgər Səyidə bu videodan sonra da, bu bariz faktlardan da sonra həbsdə saxlayacılarsa, bir daha təkrarlayiram. Bu işi düzənə qoşana, sifariş verənə, müətticəsinə icra edənə Allahın və onun yaratdığı mələklərinin hamısının lənəti olsun. Sağ olun dostlar.